Azərbaycanda sentyabrın 5-də gözlənilən hava şəraiti açıqlanıb. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda ve Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal şərq küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-20, gündüz 26-29 dərəcə, Bakıda gecə 18-20, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer tezliyi norma daxilində 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütbət gecə 60-70%, gündüz 40-45% olacaq.